İkinci Vətən müharibəsində də bu hər bir kəs ona şahiddir. Mən müharibədə iştirak etdiyim dövrdə də onunla rastlaşdım ki, əgər xalq, vətən, cəmiyyət bir olub, bir-birinin yanında durmasa, dəstək olmasa, kömək olmasa, tək hərbicidən nəsə olmaz. Bu məclisdə oturub iştirak edən və yaxud da ki, bu məclisdə iştirak etməyən, ümumiyyətlə, hər bir insanın əməyi, dəstəyi, kömək sayəsində bizlər o torpaqları işğallarımıza dəyərləyirik. Onun üçün mən eyni zamanda bütün elimə, obama, Azərbaycanıma minnətdarlığımı bildirirəm. Hamısı var olsunlar, Allah canlarını sağ eləsin. Təbriklərə gəldiyində isə Allah can sağlığı versin, Allah mübarək eləsin, inşallah böyük toyun görsün. Yanlaya köçünü tamam eyleyim, gel boyuna kurban ay ve tamam mı? Kuşay aynadının süslü manandı, kalar bülbülümün gözleri doldu, gözleri doldu. Topxana meşəsi saçılı yoldu, gəlin, gəlin sizə qurban olum, ay və xəbarlı, ay və xəbarlı, ay və xəbarlı. Qardaşım məni çox dövlətdir, o qədər ürəklə danışdı, özümdən asıl olmadı, heç belə bir proqram yox idi. Bunu biləsən ki, sənə görə də qurbanmısın. Allah sənin kimi olanları bizə çox görməsin. Siz olmasanız büyüğümüz burada toya qoyanmazdı. Bir alqış gəlsin qardaşlar. Bilmirəm necəyəm, indi xardayam, gecər gündüzü intizardayam. Məskənim ayam oldu, Qarabağ yaman dardayam. Gəl, gəl boyuna qurban, ay və xəramlı, ay və xəramlı. Bu səs millət səsidir. Vətənini sevənlərdir. Vətəninə can deyənlərdir. Vətəninə can deyənlərdir. Yaşasın Azərbaycan! Nə üçün adına qara dediklər, üzüm ki, hər yerdə andı Qarabağ. Cənnətdə bəxişdə bir əhsanədir, əzə bağdı, baxsadı Qarabağ, bağdı, baxsadı Qarabağ. Alqışlı, alqışlı ürəkdə. Mən sənə verdim, gözləyiniz. Əziziyəm, ayımız var, ayımız var, ilimiz var, Allahə, illəllahi deyən dilimiz var, inanın, ey Azərbaycan xalqı, bizim bir-birimizdən başqa kimimiz var? Əziziyəm, ayam oldu, qoş qurban, quzu qurban, qoş qurban. Hamımız ürəkdən deyək, elə bir qardaşımıza, ermənilərin hamısı qurban bala, hamısı qurban bala.